Graph. Windows əməliyyat sisteminin, yəni Windows 11 əməliyyat sisteminin belə deyək, ikinci hissəsi ilə davam edirik. İş masasının kontekst menyusunun növbəti sonuncu əmri personalize bölməsində qalmışdıq. Düyməni sıxırıq, açılan pəncərə fərdiləşdirmə seçimləri üçündür. Personalization deyərik və personalization bölməsində alt bölmələr var. Misal üçün background, colors, temalar, dynamic lighting, lock screen kimi bölmələr. İndi biz o bölmələrdən danışacağıq. Hələ ora keçməmişdən qabaq birbaşa personalization bölməsindən buradan hazır temalar var, yəni hazır mövzular var, seçib tətbiq edə bilərik. Tema dəyişəndə dəyişir, pəncərənin başlıq sətrinin rəngi dəyişə bilər. Eyni zamanda taskbarın rəngi dəyişə bilər, start menyusunun rəngi dəyişə bilər, bütöv sistemin mövzusu dəyişə bilər. Yəni təyinatı bundan ibarətdir. Biz hissə danışaq, elə background bölməsindən başlayaq. Background bölməsi əsasən ekranın şəkli ilə bağlıdır. Ekrana nələr qoymaq olar? Yəni fon şəkli deyək də. Ekranın fon şəkli nələr ola bilər? Bir picture, yəni şəkil ola bilər. Biz birazdan qayıdacağıq, orada şəklin yerləşdirilmə qaydaları var. 2 solid color, yəni tək rəng ola bilər. Buradan tək rəng seçimlərindən birini seçib ekrana tətbiq edə bilərik. Yəni ekranın fonuna tətbiq eləmək olur gördüyünüz kimi. Belə bir tək rəngdən istifadə etmək mümkün oldu. Üçüncü slide show'dur. Bu bölmənin köməkliyi ilə də biz müəyyən şəkillər seçə bilərik. O şəkilləri dəqiqəsini təyin etməklə hər neçə dəqiqədənsə bir çevirə bilərik. Birindən o birisinə keçmək şərti ilə təbii ki. Növbəti Windows Spotlight'dır. Bu Windows əməliyyat sisteminin təklif elədiyi xüsusi şəkillər var ki, onlar öz növbəsində müəyyən zamandan bir dəyişirlər və belə maraqlı bir döngü yaranır, belə deyək. Və bizim özümüzün yaratdığımız şəkil isə picture bölməsi ilə, yəni şəkillə daxil ediriksə, şəklin də yerləşdirilmə qaydaları var. Əgər burada bizə təklif olunan şəkillər varsa, bunlar son istifadə olunan şəkillərdir. Recent image. Browse Photos düyməsinin köməkliyi ilə biz kompüterin xarici yaddaşını açıb, oradan şəkillər seçə bilərik. İndi hamı bilir kompüterində şəkillər hardadır. Mən də eyni zamanda bildiyim üçün şəkillərdən istifadə edirəm. Misal üçün, belə bir tülkü şəklini yerləşdiririk şəkildə ekrana. Şəkli ekrana yerləşdirdikdən sonra dostlar, şəklin ekrana yerləşdirilmə qaydaları var. İndi o qaydalardan sizin üçün danışmaq istəyirəm. Birinci növbədə şəklin ekrana standart yerləşdirilməyəni sistemin təklif elədiyi versiya, bax bu gördüyünüz fill versiyasıdır. Fill doldur deməkdir. Şəkil ekrana yerləşmirsə, ekran ölçülərindən böyüdürsə və yaxud da kiçikdirsə, onda əgər böyüdürsə yaxınlaşdırılır, kiçikdirsə artıq hissələr kəsilir və ekrana doldurulur. Sistem standart olaraq bunu bizə təklif edir həmişə. İkinci fitdir. Bu standart ölçülərində göstərir, yəni heç bir dəyişiklik etmədən. Gördüyünüz kimi fit əmri ilə şəkli ekrana yerləşdirəndə gördük ki, səndə mən yuxarıdan və aşağıdan problem yox imiş, amma soldan və sağdan problem var imiş. Şəkil ekran ölçülərinə uyğun gəlmirmiş. Gəlmədiyi üçün ekran ölçülərinə görə belə fon rəngində zolaq əmələ gəlir. Hətta biz istəsək bu zolağın rəngini də özümüz təyin edə bilərik. Misal üçün, belə bir rəng təyin edərik ki, çox da şəkildən fərqlənməsin. Bu bizim fit versiyamızdır. Növbəti versiya stretchdir. Stretch odur ki, şəkil hardan çatmırsa, indi görürsünüz soldan və sağdan çatmır, o hissələrdən dartılır. Yəni yuxarıdan aşağıdan heç bir dəyişiklik olmadan dartılır və ekrana uyğunlaşdırılır. Böyük şəkillərdə o qədər böyük də problem yaşamırıq, amma nisbətən kiçik şəkillərdə şəklin deformasiyası ortalığa çıxır ki, bu da baxılan rejimdən imtina eləməyə gətirib çıxarır. Növbəti tile'dır. Tile nə deməkdir? Tile mozaikadır, lövhəciklər anlamına gəlir. Əsasən kiçik şəkillərdə məsləhətdir, çünki böyük şəkillərdə şəklin özünü parçalara bölüb yerləşdirir. Əgər kiçik şəkil olsa, o şəkli bütün ekran boyu çoxaldır. Kiçik şəkilləri ekranda yerləşdirir. Növbəti centerdir, şəkli ekranın mərkəzinə yerləşdirməkdir. Span isə fildən fərq etmir, demək olar hər ikisi eyni anlama gəlir. Sadəcə əgər birdən çox monitorda paylaşım eləmisənsə, bu zaman fil yox, span seçmək məsləhətdir ki, bütün monitorlarda eyni görüntünü əldə edə biləsən. Bu barədə təqdimatın müəyyən bir səhifəsini mən ona həsr eləmişəm. Bax, gördüyünüz kimi, burada siz filin, fitin və digərlərinin həm Azərbaycan, həm Rus, İngilis dillərində olan versiyalarını görə bilərsiniz və onların izahları qeyd olunub burada. Bunları özünüz üçün tətbiq eləyib də öyrənə bilərsiniz. Background bölməsində demək olar ki, başqa bir şey qalmayıb. Yəni,
ehtiyac yoxdur başqa danışmağa dövlət qulluğu üçün. Magistr üçün olsa related settings'dən danışarıq. Siz belə environment danışım ki, burada rəng kontrastını tətbiq edə bilərik. Yəni temada yüksək rəng kontrastını, yəni daha kəskin rənglərdən də istifadə eləmək mümkündür. Bu əsasən əl çatanlıqdır, yəni görməsi rəng bizdən fərqli görən adamlar üçün. Bu bizim background bölməmiz. Personalization'ın qayıdırıq yenə əvvəlki vəziyyətinə. Artıq background bölməsi bitdi. İkinci bölümü colors bölməsidir. Colors bölməsində nələr etmək olar? Buradan biz sistemin temasını, yəni mövzusunu dəyişə bilərik. Sistem mövzusu 3 formada ola bilər. Light, yəni hər tərəfli ağ. Dark, yəni hər tərəfli tünd, yəni hər tərəfli dediyim taskbarda, start menyusu da, pəncərələrin arxa planı da hər tərəfli tünd rəngdədir. Bir də bizdə var custom, bunu özümüz təyin edirik. Misal üçün app, yəni proqramları özümüz üçün light, işıqlı eləyə bilərik. Amma Windows'un özünü tünd eləyə bilərik. Bu taskbarın, start menyusunun tünd qalmasına, amma digər pəncərələrin arxa planının və eyni zamanda iş masasının kontekst menyusunun açıq olmasına gətirib çıxarır. Biraz maraqlıdır əslində özümüz üçün istifadə eləməyə. Mən bu ekranı çox yaxınlaşdırmışam. Biraz uzaqlaşdırım. İzah üçün həmişə belə eləyirəm. 150%-də izah eləyim. Biraz yaxşı görəsiz də belə ətraflı görəsiz. Bu forma. Sonra bəzən Word-ü, ofisləri izah eləyəndə məcbur yaxınlaşdırmalı oluram. Çünki uzaqda olanda tələbə görmür onu. İndi əyani dərsdə problem yaranır da, proyektorlar hamısı keyfiyyətli olmur. Görüntüsü. Ona görə məcbur çox yaxınlaşdırası oluram. Əslində elə hal-hazırda 150%-dir, o da normal deyil. Yəni 100%, 125%-də göstərmək lazımdır. Nəysə, davam edirik. Personalizer'ın dedik ki, ikinci bölməsi colors bölməsidir. Birinci sistemin mövzusunu təyin eləmək olur. Həm hal-hazırda custom'dır, yəni fərdi özəl qaydada bunu eləmişik. Dediyim kimi, sırf açıq və tünd rənglərdən də istifadə eləmək olar. Transparency şəffaflıq deməkdir. Pəncərəni arxa planındakı, bilmirəm, indi sizə zoom göstərir ona, yoxsa göstərmir. Bu hissədə biraz şəffaflıq var. Arxa plandakı pəncərəyə uyğun olaraq biraz sarımtıl görsənir. Yəni blur effekti deyərlər ona. Həmin effekti aktiv və ya pasiv eləmək olar. Əgər mən bunu pasiv eləsəm, sırf küt rəngi gələcək. İndi hal-hazırda sırf küt rəngdir. Yəni arxa plandakı görüntünü heç bir halda görmək, sezmək mümkün deyil. Bu şəffaflıqdır. Şəffaflıq effektidir. Başqa burada pəncərənin rəngləri var. Pəncərə kənarlarının rəngləridir və yaxud da dialoq pəncərələrinin rəngləridir. Bu hal-hazırda gördüyünüz kimi boz rəngdir hal-hazırda. Pəncərənin kənarları da boz rəngdədir. Mən onu Windows'un standart yaşıl göy rənginə gətirib çıxardıram. İndi hal-hazırda onu görə bilərsiniz və yaxud da belə bir şey eləsək. Gördüyünüz kimi başlıq sətrinin belə tünd göy rəngini görə bilərsiniz. Digər pəncərələrdə də bu özünü göstərir. Adi pəncərələrdə bəzən göstərmir. Adi pəncərələr Windows'un özünə məxsus olduğuna görə onun ancaq kənarlarında o göy rəngi sezə bilərsiniz və yaxud seçdiyiniz rəngi sezə bilərsiniz. Amma digər pəncərələrdə görmək olur. Misal üçün, mən bir Word açmışamsa, Word sənədi açmışamsa, Word-ün özü onsuz da göydür, bu heç. Amma Word-ün içərisindən dialoq pəncərələri çağıranda, misal üçün Ctrl F12 misal, məsələn də belə bir pəncərə açanda siz o tünd göyü orada görə bilirsiniz. Yəni dialoq pəncərəsində görmək olur. Əgər dəyişərəmsə, misal üçün boz eləyərəmsə, artıq o rəngdə boz rəngə çevirilər. Burada yenə boz rəngi görə bilirsiniz. Aydındır. Yəni pəncərələrin başlıq sətrinin və kənarlarının rəngini təyin eləmək burdandır. Hətta biz taskbarın və start menyusunun rənglərini də dəyişə bilərik. Amma burada bir şərt var. Bu rəngləndirmə əgər istəyirsənsə, yalnız və yalnız əsasən tünd rejim üçün keçərli olur. Tünd rejim üçün. Misal üçün, show accent color on start and taskbar əmrini aktivləşdirirəm. Gördüyünüz kimi artıq mənim temam fərqli bir tema olduğu üçün, yəni özünə məxsus tema olduğu üçün bu rəng seçimi həm də start menüsuna, həm də taskbara tətbiq olunur. Amma işıqlı temada bunu eləmək olmur. Görürsünüz? Choose your default window mode. Əgər bu light olsa, aşağıdan artıq o rəng seçimini eləyə bilməliyik. Sistem ona icazə vermir. Bu da bizim colors bölməsidir. Burada başqa danışası bir məsələmiz yoxdur. Keçid alırıq növbəti bölməyə. Personalization'ın 3-cü hissəsi temalar bölməsidir. Temalardan nə etmək olar? Əslində temalardan həm background-da, həm colors bölməsinə keçid var.
Bayaq dediyimiz backgrounddan və colordan nələr eləyə biliriksə, temalar aracılığı ilə, temaların vasitəsilə ilə biz onları yenə buradan eləyə bilərik. Əlavə olaraq sound bölməsinə sistem səslərini nizamlamaq olar. Sistem səsləri nə deməkdir? Misal üçün, bildirişin səsi, hər hansı bir qurğunu taxanda gələn səs, kompüteri söndürəndə, işə salanda gələn səsləri buradan təyin etmək olar. Bir də mouse kursor var. Mouse'un göstəricisinin rəngini dəyişmək olar gördüyünüz kimi. Bu üslublar bizi qane eləməsə, başqa üslublar da mümkündür. Mouse'un ölçüsü misal üçün balacadsa biraz belə böyütmək mümkündür. Biraz dediyim, yəni lazım olan qədər böyütmək olur gördüyünüz kimi. Fərqli bir görüntü şey gəlir çıxır artıq. Customize pointer image bölməsinin köməkliyi ilə artıq onun oxdan əlavə bir görüntüsü də mümkündür. Misal üçün biz istəyirik bundan sonra bizdə belə bir formada olsun, belə bir görüntüdə olsun. Onu da oradan seçmək mümkündür. Mouse indikator nə deməkdir? Bəzən biz mouse'u itiririk. Bu əmri aktiv saxlamaqla istədiyimiz zaman əgər biz mouse'u itirsək, kontrol düyməsini basıb onun yerini belə dairə ilə bizə göstərər. Mouse pointer trace bölməsi mouse'un arxasında elə bil ki onu izləyən arxada başqa mouse'lar var. Onu belə deyək, uzun lens var da, mouse pointer trace lens. Yəni onu izləyənləri biraz sıfırlamaqla tam, yəni diqqətlə baxanda bilmək olur ki, təbii ki, burada bir mouse deyil, arkasında onu izləyən başqa bir mouse var, amma olur da bəzən belə bir görüntü almaq istəyən adamlar var, istifadə edə bilərsiniz bundan. Shadow kölgə deməkdir, mouse'a kölgə vermək olar. Bax, onu passivləşdirəndə mouse kölgəsiz olur, gördüyünüz kimi belə sadə bir versiyada da kölgə də vermək olar, daha diqqətimizi cəlb eləsin. Bu qədər. Burada başqa şeylər də var əslində. Dövlət qulluğu üçün ehtiyac deyil, o qədər uzatmaq istəmirəm məsələni. Bu çünki artıq accessibility, yəni əl çatanlığa gəlir, çıxır, bəhs eləyir bu qədər. Davam eləyək. Personalization'ın növbəti bölməsi temanın içində bilməli olduğumuz. Yenə buradan mövzular seçmək olar. Fərqli mövzular burada mümkündür. Ən önəmli məqamı isə dostlar, desktop icon settings'dir. Bu nə deməkdir? İş masasının bilirsiniz ki, standart sistem qovluqları var. Biz keçən dərs onlardan danışmışdıq. Həmin sistem qovluqlarının iş masasında görünüb görünməməsini buradan təyin eləmək olar. Bax, hal-hazırda bizə həm this PC, həm network hamısı görsənir. Bax, bir dənə sıralayayım onları sizin üçün. Aha, bir dəqiqə. Tipinə görə. Əla. This PC, network, recycle bin, users, file, control panel. Onlar hamısı iş masasında görsənir. Mən göstərmək istəmirəm. Tutaq ki, mən this PC-ni görmək istəmirəm. Yığışdırıram və yaxud da eyni zamanda kontrol paneli görmək istəmirəm. Bu işarəni onları yığışdıra bilərəm. Yenidən görmək istəsəm, yenə qabağında işarəni aktivləşdirməklə görə bilərəm. Yaxud mən sistem qovluqlarının xarici görünüşünü də dəyişdirə bilirəm. Buna da icazə verilir. Bu da hansı qaydadadır? Təbii ki, biz seçirik aşağıdan onu, bu siyahıdan seçirik və change icon düyməsinin köməkliyi ilə biz müxtəlif piktoqramlar seçib tətbiq edə bilərik. Bu piktoqram sistemin təklif elədiyi piktoqramlar ola bilər. Həm də biz özümüz də internetdən endirə bilərik müxtəlif piktoqramları. Misal üçün, mən endirmişəm, gördüyünüz kimi bir çox piktoqram nümunələri var. Onlardan birini seçib tətbiq edirəm. Misal üçün, belə bir lampa işarəsi. Tətbiq elədim və hazırdır. Hal-hazırda siz this PC-ni bax, bizim görmək istədiyimiz lampa formasında görə bilirsiniz. Bu formada. Nə zaman ki, yenə sıfırlamaq istəsək, əvvəlki vəziyyətinə bərpa eləmək, restore default düyməsi ilə eləmək olar. Sonra davam edirik. Burada bir incə detal var. O da budur ki, sistem qovluqlarından yalnız kontrol paneli, yəni idarəetmə panelinin xarici görünüşünü dəyişdirməyə icazə verilmir. Çünki bax, gördüyünüz kimi bizə seçimlərdə o verilməyib. Hətta zibil qutusunun dolu vəziyyətinə ayrı, boş vəziyyətinə ayrı piktoqramla fərqləndirmə verə bilərik. Amma kontrol paneli ümumiyyətlə icazə verilmir. Bu maraqlı bir məqamdır. Bilmək lazım idi. Önəmli bir məqam idi bu. Davam edirik. Temalar bölməsindən bu qədər kifayətdir. Biz personalization'a yenə qaydırıq və burada dynamic lighting var. Burada nə deməkdir? Bu, belə deyək də, dinamik keçidlər və yaxud da işıqların avtomatik özü lazım olanda biraz daha gür olması və yaxud biraz daha solğun olması kimi seçimlərdir. Düşünmürəm dövlət qulluğuna belə bir şey lazım olar. Ona görə bunları çox xırdalığına getmirəm. Amma lock screen lazımdır təbii ki. Lock screen nə deməkdir? Kilit ekranı anlamına gəlir. Kilit ekranı gedə bilmək üçün klaviatura kombinasiyamız Windows düyməsi ilə L hərfidir.
Windows'la L hərfini sıxanda biz kilit ekranına gedirik. Sonradan yenə də parolumuzu varsa, yoxdursa sadəcə bir mouse'un sol düyməsi ilə qaydırıq yenə dala. Buradan şəkilləri seçmək olar. Cürbəcür şəkillər mövcuddur. Hər hansı birini seçib tətbiq eləmək olar. Bir də burada aşağıda var ki, istəsən kilit ekranında əlavə sənə müəyyən təkliflər, tövsiyələr, reklamlar gəlsin. İstəsən bunu aktivləşdirərsən. Eğer aktivləşdirməsən, səndə ekran şəklindən başqa arxa planda heç nə ola bilməz. Buradan da onu təyin etmək olar. Lock screen status. Deyir, arxa planda əlavə nə görsənsin. Misal üçün şəkillər qoya bilərsən, oyunların qısa yollarını qoya bilərsən və standart weather and more, yəni widgetlər qoy, hava haqqında məlumat və digər xəbərlər. Show the lock screen background picture in the sign-in screen. Bu lazım deyil sizə. Screen timeout. Screen timeout ekranın qaralma məsələsidir. Yəni ekran neçə dəqiqədən sonra qaralsın və yaxud neçə dəqiqədən sonra yuxu rejiminə keçsin. Buradan həmin vaxtı təyin etmək mümkündür. Screen sleep, hibernate, timeout. Burada deyir turn on my screen off after. Bir də var my device sleep after. Deməli, ekranın qaralması ilə sleep eyni anlayış deyil. Ekran qaralanda sadəcə olaraq ekran qaralır və arxa plandakı pəncərələr elə olduğu kimi qalır. Amma sleepdə isə arxa plandakı pəncərələr səth diskin bir kənarına yazılır, ekran qaralır və keçir bir növ enerji qənaəti rejiminə. Enerji rejiminə, amma ekran qaralanda o qədər olmur. Belə bir məsələ. Burada plugin və on battery o deməkdir ki, plugin yəni enerjiyə taxılı olanda neçə dəqiqədən sonra bu proses baş versin. On battery öz enerjimizdə olanda baş versin neçə saniyədən sonra və ya neçə dəqiqədən sonra təbii ki. Energy saver'dır, vəziyyət bu bateriya qoruyucusudur. Buradan göstərir. Bateriyanın istifadəsini göstərir, hansı zaman ərzində necə olub. Bu qədər buradan kifayət edir bizə. Davam edirik. Sonra nəyimiz qaldı danışmadığımız bu bölmədən. Lock screen bu qədər kifayətdir. Bir bölmə vardı, onu demədik, yadımızdan çıxdı. Lock screen'də onu da bildirək. Altındaydı, gözümüzdən qaçdı. Screen saver. Screen saver ekran qoruyucusu deməkdir. Ekranda işlədiyimiz zaman deyil də, ekranımız boş qalan zamanda şüanın bütün ekran boyu paylanması və ekranın gec sıradan çıxması üçün müəyyən işlərə əl atırdıq. Lap əvvəlki monitorlarımızda yadınıza gəlir. CRT monitorlarda buna ehtiyac var idi. Və screen saver bölməsinə daxil olub, burada arxa plana müəyyən yazılar yaza bilərsiniz ki, misal üçün mən burada 1 dəqiqə qoymuşam. 1 dəqiqə ekran boş qalanda, bax bu yazı ekranda fırlansın. Hətta bu yazının bütün ekran boyu fırlanması üçün də burada müəyyən seçimlər eləmək mümkündür. Onun necə hərəkət eləməsi, seesaw, tremble misal üçün belə bir seçim elədim. Gördüyünüz kimi artıq o bütün ekran boyunca bax belə fırlanır. Yaxud da müəyyən qabarcıqlar qoya bilərsiniz. Bax bu formada ekranda qabarcıqlar fırlanmaqla şüanın bütün ekran boyu paylanmasına gətirib çıxarır. Və bir də burada bölmə var. Wait, bu dedik neçə dəqiqədən sonra baş versin. Bir də on resume display logon screen. Bu hansı anlama gəlir? Əgər bu seçim passivdirsə, ekranda qabarcıqlar hərəkət eləyir və biz də getmişik başqa bir işdallıca. Ekranda bax belə qabarcıqlar hərəkət eləyir. Sonra biz qaydanda mouse'u sadəcə hərəkət elətdiririk və qaldığımız yerdən davam edirik. Əgər bu seçim yoxdursa. Yox, əgər bu seçim varsa, onda biz mouse'u hərəkət elətdirəndə belə qabarcıqlar gəlir ekrana təbii ki yenə. Mouse'u hərəkət elətdirəndə belə bizi aparır kilit ekranına və bizdən soruşur, sənmi gələn? Yəni əmin olmaq üçün parolumuzu daxil edir. Yəni bizdən parol tələb edir bu halda. Bu seçim əgər aktivdirsə. Davam edirik dostlar, artıq 32-ci səhifəni biz yekunlaşdırmışıq, 33-ü də danışmışıq, 34 bitib, 35, 36, yəni 37-ci səhifədə, 38-də bitirmişik, 39-cu səhifədə hal-hazırda. Yeri gəlmişəm, bugün 67-ci səhifəyə qədər keçəcəyik. Davam edirik növbəti məsələ ilə. Burada lock screen-dən başqa burada belə bir maraqlı bölmə qaldı, font. Bu text inputdur. Birləşdirib yüngülvari sizin üçün danışım. Bu klaviatura ilə bağlı olan məsələdir. Klaviaturanın temasını təyin eləmək üçün nəzərdə tutulub əsasən. Bir də touch keyboard, toxunma klaviaturasının ölçüsü
və onun içərisində typing settings var. Yəni səs tanıması olsun, yoxsa olmasın. Bilirsiniz, mən sizə demişdim, handwriting deyilən bir yenilik gəlib bizə hal-hazırda əl yazısı ilə bağlı. Məsələn, mən bura Elşad yazan kimi avtomatik Azərbaycan dilində buna oxşar Elşad sözünü bizə təklif eləyir. Bu seçimləri buradan eləmək olar. Bunu başqa bir bölmədən də eləyəcəyik, ona görə burada çox dayanmıram. Start menyusunun tənzimləmələrinin sizə düşmə ehtimalı yoxdur. Maraq üçün istəyirsiniz bir-iki kəlmə deyim sizə. Start menyusunun 3 dənə vəziyyəti var. Biri var default, yəni standart vəziyyəti, bu gördüyünüz vəziyyətdir. More pins, yəni daha çox düymələrə icazə verilir burada. Bir də var more recommendation, yəni daha çox tövsiyələrə icazə verilən versiya. Görürsünüz, recommendation bölməsi budur. Bir də default standart versiyası var ki, standart versiyada həm recommended, yəni tövsiyələr daha azdır. Əsasən sabitlənmiş proqramlar üzərindən, bir də axtarış çubuğundan istifadə olunur. Da bunun altının dövlət qulluğuna düşmə ehtimalı yoxdur. Ona görə oradan danışmıram sizin üçün. İndi bunun magistr üçün olan versiyasında bunlara da danışacağıq. Bunlara da toxunacağıq. Daha uzun keçəcək. O video daha uzun olacaq təbii ki. Fonts bölməsi nə üçündür? Taskbar bölməsindən artıq səhv etmirəmsə keçən dərs danışmışdıq. Taskbarın görüntüsü ilə bağlı. Yoxsa danışmamışıq. Bir dənə baxım zəhmət olmasa. Birazdan danışacağıq bu məsələdən birazdan. Bu səhifəni çıxardaram. Dediyim kimi sizə lazım deyil. Dövlət qulu üçün ehtiyac deyil. Bu taskbardan birazdan danışılacaq. Növbəti bizdə fontsdur. Buradan da sistemə şriftlər əlavə etmək üçündür. Həm əlimizdə olan mövcud şriftlərin hansı biri bizə lazım deyilsə, tutaq ki, bu şriftdən istifadə eləmiriksə, onu sistemdən silmək mümkündür. Gördüyünüz kimi icazə istəyir bizdən. Və yaxud da hazır şriftləri internetdən endirə bilərik, yaxud da Microsoft Store, yəni dükandan özümüz endirə bilərik. Başqa burada danışılası bir şey qaldı mı? Demək olar qalmadı. Burada device usage var. Buradan da nələr eləmək olar? Bu artıq kontrol panelin içində bəzi şeyləri sizə bildirəcəm. Belə. Demək bu məsələdən də fontdan da danışdıq və gəldik taskbara. Taskbar nədir? Taskbar tapşırıqlar paneli, bəzi testlərdə məsələlər paneli kimi də görə bilərsiniz. Məsələlər panelində nələrimiz var bizim? Demək, məsələlər paneli bölünür bir neçə hissəyə. Ən solda gördüyünüz hissə start menyusudur. Bu sistemin baş menyusudur ya da başlat menyusudur. Birazdan bu barədə sizin üçün ətraflı danışacağım ki, bunun da bölmələri var təbii ki. İkinci search'dür, axtarış paneli. Klaviaturadan Windows düyməsi və S hərfi, Windows plus S hərfi, yaxud Windows düyməsi və Q hərfi ilə açıla bilər. S search, Q isə query sözünə uyğun gəlir ingilis dilində. Növbəti düymə danışmışdı, Task View-dur. Hal-hazırda aktiv olan pəncərələri göstərmək, eyni zamanda yeni virtual iş masası yaratmaq üçün istifadə olunur. Növbəti bax bu gördüyünüz M365 Microsoft 365 Copilot'dur. Əslində bilirsiniz, Copilot nədir? Copilot Cortana adlanan Windows 10 əməliyyat sisteminin süni intellekti var idi. Əslində o süni intellekt deyil, səs komandalarını idarə etmək üçün idi. Sadəcə olaraq bugün onun daha təkmilləşdirilmiş versiyası ofislərlə bağlı bir bölməsi bizə təklif olunur. M365, yəni Microsoft 365 Copilot. Bu əsasən ofis proqramları daxilində Word, Excel, PowerPoint, Outlook, Teams kimi istifadəçilərə süni intellekt vasitəsilə kömək edən alətdir. Tez açmaq üçün də Windows düyməsindən C hərfini sıxmaq lazımdır. Yəni bu sənə kömək edə bilər, hətta Word-də sənəd yaratmaq, PowerPoint təqdimat yaratmaq və s. Özündə müəyyən suallar verə bilərsən təbii ki ona. Amma əsas o sual-cavab üçün olan Microsoft Edge'in içərisində olan Copilot'dur. Yəni burada M365-dən əlavə sırf Copilot'umuz var bizim, sual verə biləcəyimiz. Buradan sağ tərəfdən açılır, yaxud elə buradan da öz suallarınızı verə bilərsiniz. Dediyəm üçün Copilot'un qısa yolu Ctrl və Shift bilə nöqtədir. Ctrl Shift nöqtə. Bu üç kombinasiya ilə. Davam edirik digər məsələ ilə. Burada sabitlənmiş proqramlar var, yəni bərkidilmiş düymələr var. Bərkidilmiş düymələr nə deməkdir? Deməli, əgər biz hansısa bir proqramın biz taskbara sabit olmasını istəyiriksə, onu ora sabitləyə bilərik. Bunun üçün də üsullarımız var. Birinci üsul, mouse'un göstəricisi ilə dartıb onu taskbar üzərində buraxmaq, yəni orada tərk eləmək. İkinci üsul, üzərində sağ düyməni sıxıb, açılmış kontekst menüdən pin to taskbar eləməkdir. Bunu gördüyünüz kimi burada bizə təklif eləmir. Biz Show More Options'a daxil olub, oradan Windows 10'a oxşar bir
kontekst menüsuna gələ bilərik. Oradan pin to taskbar əmrindən istifadə edə bilərik. Baxaq görək dostumuz chatda nə yazıb. Səslə bağlı xırda bir xəta ola bilər. Dediyim kimi narahat olmayın. Səs məsələsini inşallah hal-hazırda mən kənarda da bir səs yazma cihazı ilə yazıram. Növbəti dəfə siz ona baxanda videosunda artıq o barədə problem yaşamayacaqsınız. Videosuna bu ətrafda çəkdiyim kənardakı səsi əlavə edəcəm. Qəti narahat olmayın. Əgər çox narahatçılıq verirsə, onu da deyərsiniz, mən saxlayaram. Yaxşı. Bu kompüterimdə demişdim də səs kartında problem var. Sadəcə mənim vaxtım yoxdur ki, onu hardasa ustaya verim, gözləyim onu. Yəni, gərək vaxt olsun ki, bunu eləyəsən. Usta da bilirsiniz də. Usta, belə biraz haşiyəsin, usta tayfası biraz belə pısılmasın, yalancı olur. O mənə bir günə söz veribsə, 10 günə ya verər, ya verməz. Hələ onda da düzgün verər, yoxsa verməz, ona da biraz şübhə var. Yaxşı, davam eləyək. Biz taskbar haqqında danışırıq. Və taskbar üzərində bərkidilmiş proqramları oradan yenə necə çıxartmaq olar, onu da deyim sizə. Üzərində sağ düyməni sıxıb, kontekst menüsündən unpin from taskbar düyməsindən istifadə etmək mümkündür ki, yenidən onu oradan yığışdıraq. Altında bax belə boz nöqtələr varsa, o həmin proqramların aktiv olduğunu bildirir. Tünd bir xətt varsa, o hal-hazırda aktiv olanı göstərir. Bunlar da aktivdir, amma hal-hazırda aktiv deyil. Fikir verirsiniz. Bu pəncərələr əslində aktivdir. Gördüyünüz kimi bunlar da özlüyünə görə aktivdir. Amma hal-hazırda aktiv olanı daha belə fərqli, daha uzun bir xəttlə göstərir. Sonra bir də widgetlər var. Demişdim sizə, yeniliklərdən biridir. Canlı xəbərlər, hava durumudur. Bu düymənin köməkliyi ilə siz həm hava durumu haqqında, həm də hal-hazırda aktiv vəziyyət haqqında məlumat ala bilərsiniz. Yəni, dünyanın mötəbər xəbər portallarının manşetlərini və s. buradan izləyə bilərsiniz. Buradan həm idmanla bağlı yenilikləri, həm də kriptovalyuta ilə bağlı olan cürbəcür yeniliklərdən xəbərdar ola bilərsiniz. Hətta bunu yığışdırmaq da mümkündür. Onu da biz birazdan sizə deyəcəm. Sağ tərəfdə isə notification area, yəni bildirişlər sahəsi, bildirişlər oblasti yerləşir. Burada bu balaca gördüyünüz ox işarəsinin köməkliyi ilə gizli bildirişlər oblastını aça bilərsiniz. Bu hal-hazırda aktiv olan proqramlar haqqında burada bizə danışır və hansı ki onları əslində biz burada görməliyik, amma görmək istəmədiyimiz üçün burada onları gizlətmişik. Eyni zamanda məsəl üçün internet işarəsi olsun və yaxud da burada bəzi işarələr var ki, onlara da icazə verilir ki, yerləşdirək, yenə orada gizlədə bilək. Sonra keçirik biraz daha sağa. Burada bildiyimiz düymələr var, onlardan sizin üçün danışım. Bu hal-hazırda bizim location, yəni məkanımızın və mikrofonumuzun Zoom proqramı tərəfindən istifadə olunduğunu bildirir. Toxunma klaviaturasıdır, həm əl yazısı kimi, həm də eyni zamanda bildiyimiz klaviatura kimi istifadə etmək mümkündür və gördüyünüz kimi bu formada. Sistemin burada hal-hazırda şəbəkəni bizə göstərir. Eyni zamanda bu Action Center danışmışdım sizə. Action Center var burada bizdə. Action Center bölməsindən biz müəyyən əməliyyatları sürətli icra edə bilərik. Eyni zamanda misal üçün hal-hazırda internetin statusuna baxa bilirik. Batareya ilə bağlı, sistem səslərlə bağlı olan bölməni yenə bizə göstərir. Yenə eyni yerdə gördüyünüz kimi. Və bax bu hissə isə sırf kalendar və bildirişlərlə bağlı olan hissədir. Deməli, biz demişdik, Action bölməsi, Action Center bölməsi 2 hissədən bölünür. Əgər Windows düyməsi ilə A düyməsini sıxsan, bu sənə sırf sürətli sazlama bölməsini göstərər. Amma Windows düyməsindən N hərfini vursan, eyni anda sıxsan, o notification'dır və sənə bildirişləri və kalendarı, yəni təqvimlə bağlı olan məsələləri göstərir. Gördüyünüz kimi, WhatsApp-dan gələn bildirişləri də burada üstündə bizə göstərir bu formada. Davam edirik. Bu artıq taskbarla bağlı sonuncu məqam idi və taskbar üzərində aktiv pəncərələr var hal-hazırda gördüyünüz kimi. Mən onları sizin üçün aktivləşdirirəm. Və əgər bir pəncərədən digərinə keçmək istəsəz, alt düyməsi ilə escape düyməsini eyni anda sıxa bilərsiniz. Bu da dövlət qulluğu keçən il dekabr yoxsa yanvar qəbulunda düşmüşdü bu sual. Yəni heç adamın ağlına gəlmir bu hissə düşə bilər, amma düşmüşdü. O taskbar haqqında danışdıqlarım ki vardı dostlar, onları bax bu gördüyünüz səhifələrdə qeyd eləmişəm. Növbəti 2 səhifə onunla bağlıdır. Buradan yenə o hansı ki ifadələr var, onları buradan oxuyub, əzbərləyib öyrənə bilərsiniz. Təbii ki, mən yenə də Office proqramları daxilində
və Windows əməliyyat sistemində əzbərləmənin qarşısındayam. Yəni əzbərləmə bunu. Aç Windows'u əgər imkan varsa özün yoxla. Aydındır. Burada bir ifadə var. Aeropik funksiyası icra edən düymə tapşırıqlar zolağının ən sağında yerləşir. Bu nə deməkdir? Deməli, aktiv pəncərələrin hamısını taskbara yığmaq istəsən, o zaman ekranın sağ küncündə mouse'un sol düyməsini bir dəfə sıxırsan. Bu zaman tüm pəncərələr taskbara yığılır və ekran görsənir. Hətta indi zoom aktiv olmasaydı onun başqa bir funksiyası da var. O da nədir? Ekrandakı aktiv pəncərələri solğunlaşdırır, bir növ şəffaflaşdırır. Biz ekranın arxasını görə bilirik. Yəni o pəncərələrin arxasını görə bilirik. Davam edirik dostlar. Taskbar üzərində mouse'un sağ düyməsini sıxanda isə onun kontekst menüsündə iki bölmə var. Biri Task Manager'dir, biri də Taskbar Settings'dir. Task Manager nə deməkdir? Bu tapşırıq dispatcheri deməkdir. Qısa yolu Ctrl Shift Escape və yaxud Ctrl Alt Delete'dir. Task Manager ilə bağlı nə demək olar? Həm hal-hazırda sistemin sürətini bizə göstərir birinci növbədə. İkinci növbədə aktiv proqramları ekranda göstərir və əgər hansısa proqram hal-hazırda donubsa, biz ondan istifadə eləmək istəyirik, amma donub və kompüterimiz asılı qalıb hal-hazırda biz istifadə edə bilmirik. Dediyim Ctrl Shift Escape və alternativ qısa olaraq Ctrl Alt Delete kombinasiyaları ilə Task Manager'i açıb, hansı proqram problem yaradırsa, üzərində sağ düyməni sıxıb, oradan End Task əmri ilə onu yığışdırmaq mümkündür. Tamamilə RAM-dan bir növ belə kobud edəcək, qovuruq onu və kompüterimiz qaldığı yerdən davam edir. Bu Task Manager haqqında önəmli məqamdır. Qəbulda bunun qısa yolu haqqında da test sual düşə bilər. Task Manager tapşırıq idarə edicisi və tapşırıqlar meneceri adlandırıla bilər. Qarşınıza bu formada çıxa bilər. Bu pəncərədə həm kompüterin işləmə performansını öyrənə bilər, həm də asılı qalmış, yəni donmuş proqramları bağlaya bilərik. Açılması üçün Ctrl Shift Escape, birini də mən sizə deyirəm, Ctrl Alt Delete kombinasiyası ilə ekrana gətirmək olar. Taskbar Settings isə tapşırıq panelinin xüsusiyyətləridir, tənzimləmə bölməsidir. Gəlin o pəncərədən danışaq. Növbəti pəncərəmiz oradır. Deməli, açırıq pəncərəmizi, Taskbar Settings'i və yavaş-yavaş başlayırıq ondan danışmağa. Birinci bölmə Search-dür, Taskbar Items bölməsidir. Sonra Taskbar Tray Icons-dan danışacağıq. As a System Tray Icons, bir də Taskbar Behaviors. Bu 4 dənə bölmədən testə sual düşmə ehtimalı böyükdür. Çünki bu yenilikdir və böyük ehtimal ki, qəbulda bu hissədən sual düşəcək. Taskbar Items bölməsindən nə edə bilərik? Birinci, bu axtarış panelinin özünü göstərmə, yəni görünmə versiyaları var. Misal üçün, var bizdə hide, ümumiyyətlə göstərmə ikonu. İkinci, Search Icon Only, yəni yalnız piktoqramı göstər. Üçüncü, Search Icon and Label, yəni həm kiçik bir işarə, nişan, həm də eyni zamanda onun işarəsini göstər. Bir də Search Box, yəni qutu şəklində göstər, daha geniş bir formada. Buradan təyin eləmək olar bunları. Məncə ən yaxşısı elə budur, Search Icon and Label. Task View, bu Task View, yəni birisi tapşırıq görünüşüdür, WinTab-la açılırdı. Bunu göstərib gizlətmək məsələsi var, göstərməyə bilərsən, istənsən əgər. Widgetlər var idi, dedik canlı xəbərlər, hava haqqında məlumat və s. Onları da gizlətmək olar, görmək istəmirsənsə, səni narahat eləyirsə. Bu Taskbar Items idi. İkinci, System Tray Icons-dır. Burada nə etmək olar? Bu qələm menüsü var da aşağıda, o menüyü gizlədib göstərmək mümkündür. Toxunma klaviaturası burada görsənir. Ola bilər ki, biz onu ümumiyyətlə göstərmirik. Ola da bilər ki, əgər klaviatura olmasa, o zaman ehtiyac olarsa, o zaman çıxar ortalığa. Biz göstəririk həmişə, o qalsın burada. Sonra As a System Tray Icons. Burada nə etmək olar? Buradan, misal üçün, aktiv proqramlar ki var burada görsənir. Onları görmək istəməyə də bilərəm. Onları bu formada yığışdıra bilərəm. Yaxud da burada belə bir düymə var. Hidden Icon Menu. Bunu pasiv eləsəm, heç o gizli bildiricilər oblasında göstərməz. Yox, əgər bunu aktivləşdirsəm, eyni zamanda Zoom Meeting-i aktivləşdirsəm, o gizli bildiricilər oblasından çıxıb ayrıca bir piktoqram kimi taskbarda öz yerini alacaq. Və eyni zamanda digərləri də, hansını istəsə əgər. Yaxşı. Bu da öz yerində. Növbəti Taskbar Behaviors-dır. Düşünürəm ki, qəbulda sual düşmə ehtimalı ən çox buradan var. Taskbarın davranışları. Və birinci bölmə taskbarın yerləşməsidir. Və hal-hazırda mən onu left eləmişəm, amma standartı centerdir. Sual verə bilər ki,
Windows 11 əməliyyat sistemində taskbar standart olaraq harda olur? Yəni taskbarın o piktogramlarından söhbət gedir təbii ki. Mərkəzdə olur. Biz onu sola da keçirə bilərik Windows 10 versiyasına görə. Avtomatik hide taskbar düyməsinin köməyi ilə biz taskbarı müvəqqəti olaraq gizlədə bilirik. Niyə müvəqqəti deyirik? Çünki mouse üzərinə gələndə yenidən ortalığa çıxardır. Yəni bu davamlı gizlətmə deyil. Bu davamlı gizlətmə mümkün deyil heç bir halda. Show badge on taskbar buttons. Bu nə deməkdir? Bax, WhatsApp-dan gələn bildirişlərin sıra nömrəsi, nə qədər nömrəsi varsa, onlar burada görsənir sayı olaraq. Amma əgər bu əmr pasiv olsa, görsənməyəcək. Deməli, bu nə deməkdir? Show badge on taskbar apps, yəni taskbar üzərində olan piktogramların, yəni piktogramların demək, taskbara bərkidilmiş proqramlardan gələn bildirişlərin oradan belə deyək, gizlədilib göstərilməsi üçün nəzərdə tutulmuşdur. Sonra davam eləyək. Burada başqa nələr var? Yəni başqa sənə nə lazım ola bilər? Bəzi şeylər var, ehtiyac deyil, ona görə üstündən keçirəm mən. Combine taskbar buttons. Bax, bu önəmli məsələdir. Taskbar üzərində proqramların eyni proqrama aid olan pəncərələrin combine, yəni qruplaşdırma qaydası. Nə deməkdir bu? Misal üçün, məndə hal-hazırda PowerPoint proqramı ilə bağlı bir dənə pəncərə var. Gördüyünüz kimi. Mən indi Ctrl-N düyməsi ilə bir dənəsini də açıram, sonra birini də açıram. Hal-hazırda 3 dənəsi aktivdir. İndi biz nə edəcəyik? Birinci növbədə burada bəzi şeyləri yığışdıraq. Nəyə görə? İndi mən bəzi məqamlar var, onları sizə bildirəcəm. Ona görə bizə lazımdır o. Aha. Baxın. Bu dəqiqə hal-hazırda 3 dənə PowerPoint proqramına aid pəncərə aktivdir. Amma bunların üçü də bir düymə altında qruplaşdırılıb. Niyə görə qruplaşdırılıb? Bu bizdən soruşmayıb ki, mən qruplaşdırım, yoxsa qruplaşdırmayım. Çünki always əmri aktivdir. Always nə deməkdir? Eyni proqrama aid olan birdən artıq pəncərə aktivləşdirildiyi zaman avtomatik onları bir düymənin altında yerə yığmaqdır. Always hide labels bu deməkdir. Bax, görürsünüz. Always bu variant seçildikdə düymələr üzərində yalnız proqramların işarələri əks olunur, adları isə görünmür. Bir neçə proqram aktiv olan kimi avtomatik bir düymədə qruplaşdırılıb. Bu variant əsasən susmaya görə qəbul olunub, yəni sistem bizə ilk öncə bunu təklif edir. Bu birincidir. Always. İkinci, burada when taskbar is full. Bu nə deməkdir? Qruplaşdırma yalnız taskbar üzərində yer çatışmadıqda baş verir. Gəlin görək, yer çatışmadıqda necə qruplaşdırma olur və yaxud necə olmur. Gəlin ondan da danışaq. Bəzi şeyləri buradan yığışdıraq ki, qruplaşdırma, gördüyünüz kimi qruplaşdırma hal-hazırda yoxdur. Çünki hal-hazırda taskbar üzərində hələ yerimiz var. İndi mən Ctrl-N düyməsi ilə yenisini yaradanda təbii ki, o qruplaşdırma artıq icra olunacaq. Gördüyünüz kimi artıq qruplaşdırma hazırdır. Eyni zamanda birdən çox proqram aktiv olanda onlar məcbur olanda qruplaşır. Yəni məcbur olanda nə deməkdir? Yəni taskbar üzərində yer olmadıqda. Amma diqqət edirsinizsə, hətta yer olmadıqda qruplaşsa belə, burada pəncərənin heç olmasa aid olduğu proqramın adını göstərir. Amma always hide labels-da qruplaşdırma avtomatik baş verir və proqramın yalnız işarəsini göstərir, adını göstərmir. Görürsünüz incə detala. Bu variant seçildikdə proqramın yalnız işarəsi görsənir. When taskbar is full-da isə həm işarə, həm də pəncərənin adı əks olunur. Qruplaşdırma isə yalnız taskbar üzərində yer çatmadıqda baş verir. Yəni, belə bir qruplaşdırma olanda, when taskbar is full-da, sən onu tez başa düşə bilərsən ki, bu when taskbar is full-dur, belə qruplaşıb. Çünki məcburiyyətdən qruplaşıb. Aydındır? Nədən biləcəksən? Proqramların, piktogramları bir yerə yığılsa belə, proqramın adı da burada görsənir. Bu sənə işarədir. Bir də never var, adından da görsəndiyi kimi heç vaxt deməkdir. Burada qruplaşdırma heç vaxt baş vermiş. Gördüyünüz kimi taskbar üzərində hətta yer çatmasa belə heç bir halda qruplaşdırma baş vermiş. Gördüyünüz kimi. Mən bəzilərini yığışdıracağam. İndi hətta buradan bu settingsi bağlasaq. Aha, bax, belə bir görüntü çıxacaq qarşınıza. Görürsünüz mü? Heç bir halda qruplaşdırmadan söhbət gedə bilməz. Belə, taskbar settingsdə düşünürəm başqa bir şeylər yoxdur. İndi mən yenə də ora daxil olacağam. Ola bilər gözümüzdən qaçan nəsə olursa onu da bildirək. Çünki video artıq çox illik istifadə üçündür. Neçə il qalacaqsa. Windows 11 əməliyyat sistemi. Buradan qaytaraq bura. Bu da dostlar, altda bir yenilik var.
hansı ki Windows 11 əməliyyat sistemi üçündür o. Show smaller taskbar buttons. Taskbar üzərində olan piktoqramların kiçildilməsi. Heç vaxt kiçildilməsin. Həmişə kiçik görsənsin. Bax gördüyünüz kimi həmişə kiçik görsənir. When taskbar is full. Taskbar üzərində yer çatmayanda bu piktoqramlar kiçik görsənsin. Aydındır. Belə bir yenilik də gəlibdir, bizə lazımdır. Belə, bu da bu hissədə niyə danışmadım? Burada yazıb ki, on other taskbars. Yəni, əgər birdən çox monitora qoşulmusansa, bax, bu dediyimiz seçimlərin o monitorlarda da icra olunması üçün bu əmrdən istifadə etmək olar. Belə, personalization bölməsinin taskbar bölməsi də yekunlaşdı və biz taskbarın da məsələsini yekunlaşdırırıq. İndi danışırıq 48-ci səhifədən, yəni start menyusundan, yəni başlat menyusundan. Baxın, başlat menüsünü işə salmaq üçün yadda saxlayın 3 dənə seçim var və bu tez-tez qəbullarda qarşınıza çıxır. Birinci seçim tapşırıq panelinin sol küncündə, yəni bu gördüyünüz küncdə bəzən də mərkəzdə olur. Bu gördüyünüz işarəni sıxmaqdır. Bundan aça bilərsiniz. İkinci klaviaturadan Windows düyməsini tapıb sıxmaqdır. Üçüncüsü isə klaviaturadan Ctrl Escape kombinasiyasından müraciət eləməkdir. Bu üsulların hər birində start menüsü açılır. Start menüsü bir neçə bölməyə bölünür. Bu gördüyünüz bir nömrəli bölmə axtarış üçündür. Axtarış sətri, burada proqramlar, parametrlər və sənədlər arasında axtarış edə bilərik. 2 pinnet, yəni sabitlənmiş proqramlar. Gördüyünüz kimi bu sabitlənmiş proqramlardır. Ən çox istifadə etdiyimiz və ya sabitlədiyimiz proqramlar yerləşir. Bir də all bölməsi var. Buradan isə biz bütün proqramların siyahısına baxa bilərik. Gördüyünüz kimi hərflərlə düzülüb, hər hərfə aid olan və əlifba sırası ilə proqramların siyahısını əldə edə bilərik. 4 nömrə recommendeddir. Bu son açdığımız proqramları və son əlavə etdiyimiz proqramları bizə göstərir. Gördüyünüz bu recommended bölməsində more düyməsi ilə həm son açdığımız sənədləri göstərir, həm son əlavə etdiyimiz proqramları bizə göstərir. Növbəti bölümümüz 6 nömrəli bölmədir. Bu istifadəçi hesabıdır. Burada biz hesab məlumatlarımızı ala bilərik. Buradan hesabı dəyişmək, çıxmaq və ya istifadəçi seçimlərinə keçid eləmək mümkündür. Bu bölmə. Növbəti, təbii ki, bu söndürmə düyməsidir. Bu power, güc düyməsi. Bu düymənin köməkliyi ilə biz sistemi yenidən başlada bilərik, söndürə bilərik, yuxu rejiminə keçə bilərik, eyni zamanda ekranı kilidləyə bilərik. Lock düyməsinin köməkliyi. Bayaq demişdim, Windows L düyməsi iləndir. Daha sonra bizə nə lazımdır dostlar? Start menüsündə power, yəni güc düyməsinin altında bəzi əmrlər var. Lock, sleep, shutdown, restart. Onlardan danışmaq lazımdır. Sleep, shutdown, restart və bir də axırda lock əlavə eləmişəm. Sleepdə nə baş verir? Sadəcə ekran qaralır və proqramlar aktiv qalır. Hal-hazırda emalı gedən proseslər sərt diskin yaddaşına yazılır bir kənara. Biz hər hansı bir düyməni sıxmaqla sistemi oyandıraraq qaldığımız yerdən davam edə bilərik. Yəni proqramların heç biri bağlanmır, sadəcə ekran qaralır. Və enerjiyə qənaət rejimidir, yəni uzun müddətli fasilələr vermək lazım olanda bu sleep bölməsindən istifadə olunur. Shutdown nədir? Adından da görsəndiyi kimi bütün proqramlar bağlanır və kompüter tamamilə enerji istehlakını dayandırır, bütün proqramları və açıq pəncərələri hamısını bağlamaq şərti ilə. Restart, sistem yenidən yüklənir və qısa zaman ərzində söndürülüb yandırılır. Bu zamanda yenə bütün proqramlar hamısı bağlanır, çünki bəzən yeni quraşdırılmış proqramların aktivləşdirilməsi üçün, quraşdırmasını sona çatdırmaq üçün bu üsuldan istifadə olunur, bu əmrdən istifadə olunur, tələb olunur bu. Sonuncu da lockdur, bayaqsa göstərmişdim. Bu əmrlə sistem müvəqqəti kilidlənir. Kilidləmək üçün klaviaturadan Windows düyməsi ilə L hərfini vurmaq da kifayət edə bilər. Bundan da etmək üçün. Davam edirik növbəti ilə. İndi iş masasının dostlar boş yerində Alt və F4 düymələrini basası olsa, sıxası olsa, zaman Windows'un sistemdən çıxış pəncərəsi ortalığa çıxar. Baxın, Alt düyməsi ilə F4'ü hal-hazırda sıxıram. Və gördüyünüz bu Windows 11 əməliyyat sistemi ilə bağlı olan pəncərə çıxır. Burada pəncərənin alt əmrləri var. Switch user, sign out. Bunlardan biz danışmamışıq heç. Amma sleep, shutdown, restart bunlardan danışılıb. Switch user nə deməkdir? Eyni kompüterdən istifadə edən müxtəlif istifadəçilərin hesablar arası keçid etməsi üçün bu üsuldan istifadə olunur. Bu zaman proqramlar öz işini dayandırmır. Yəni bir istifadəçi öz adından çıxıb digər istifadəçiyə switch user ilə keçirsə, bu zaman digər istifadəçidən giriş üçün parol tələb olunur. O parolunu daxil edir və
rahat şəkildə öz işini görür. Yenidən əvvəlki istifadəçi öz parolunu daxil etməklə qaldığı yerdən davam edə bilər. Yəni öz hesabına qayıdıb qaldığı yerdən davam edə bilər. İş sonlanmır, proqramlar aktiv qalır. Amma sign out-da yenə istifadəçi öz işini başa çatdırır, növbəti istifadəçi davam eləyir. Amma bu zaman cari istifadəçi ilə bağlı bütün aktiv proqramlar bağlanır. İstifadəçi yenidən öz adına qayıdarsa o proqramları daha aktiv görmür. Yenidən aktivləşdirmə məcburiyyətindədir. Belə bir məsələdir dostlar. Davam edirik 51-ci səhifədən. Bu səhifə sizə aid deyil, ehtiyac deyil. Gəlin Aero interfeysindən danışaq. Aero interfeysi nədir? Aktiv pəncərələrlə bağlı olan, onların dinamik yerləşməsi ilə bağlı Windows-un Aero interfeysi var. Bəzi hallarda qəbulda bu sual sadəcə olaraq adından düşür. Misal üçün, hansı Aero funksiyaları var? Aero Peek, Aero Shake, Aero Snap və Aero Flip. Və bundan siz kifayətlənə bilirsiniz bəzi hallarda. Amma təbii ki, bəzi hallarda da belə olmur və bunların bizdən işləmə prinsipini soruşur. Soruşarsa biz nə edərik? Birinci növbədə Aero Peek. Peek sözü cəld baxış deməkdir. Bu bizə icazə verir ki, bu funksiya ekranda aktiv pəncərələri bağlamadan iş masasına baxa bilək. Bunun üçün necədir vəziyyət? Düşünün ki, burada 4 dənə pəncərə aktivdir ya da 3 pəncərə aktivdir. Biz mouse'un göstəricisini gətirib ekranın sağ küncündə biraz gözlədirik. Bu zaman nə baş verir? Bu zaman gördüyünüz kimi o pəncərələr şəffaflaşır və biz ekranın arxa planını görə bilirik. Bunu məndə zoom aktiv olduğu üçün göstərmir. Ona görə belə şəkillə göstərmə məcburiyyətində qaldım. İkincisi isə təbii ki, Windows və D hərfini sıxmaq, yaxud mouse'u gətirib ekranın sağ küncünə sıxmaqdır ki, bu zaman bütün pəncərələr taskbara yığılır və biz iş masasını görə bilirik. Win, D də bunun kombinasiyasıdır. D ingiliscə down sözü var, aşağı anlamına gəlir. Oradan götürülür. İkinci Aero funksiyamız Aero Shake-dir. Shake silkələməkdir. Bax, hal-hazırda bizim gördüyünüz kimi bir belə pəncərəmiz aktivdir bu formada. Bir başqa pəncərəmiz aktivdir. Belə bir pəncərəmiz aktivdir gördüyünüz kimi. Bir də başqa bir üçüncü pəncərəmiz aktivdir. Biz aktiv pəncərənin başlıq sətrindən tutub silkələyirik. Bu zaman nə baş verir? Cari pəncərə qalmaq şərti ilə digər pəncərələr taskbara yığılır. Yenidən silkələyirik, onlar qayıdır öz yerinə. Yenidən silkələyirik, yenə də onlar yığılır taskbara. Bunun üçün klaviatura qısa yolumuz isə Windows düyməsi ilə Home kombinasiyasıdır. Windows Home kombinasiyası. Win-D ilə Win-Home-un fərqi nədən ibarətdir? Win-Home-da cari pəncərə aktiv qalmaqla bütün pəncərələr taskbara yığılırsa, Win-D-də nə baş verir? Bütün pəncərələr taskbara yığılır. Və belə bir fərqimiz də mövcuddur. Növbəti Aero Snap-dir. Snap yapışdırmaq anlamına gəlir. Bilirsiniz ki, Snap Layout deyilən bir yeniliyimiz də var. Artıq bunun köməkliyi ilə də bunu eləmək olar. Misal üçün, ekranda burada pəncərələrimiz var. Gördüyünüz kimi birinci pəncərə var. Biz seçimimizi eləyə bilərik. Tutaq ki, bizdə 3 pəncərə aktivdir. Bax, bu arxadakı pəncərəni sol tərəfə yerləşdirərik bu formada. Digərləri isə sağ tərəfə yerləşir. Onları gətirib aşağı da yerləşdirmək olar. Təbii ki, bura daxil olursan, bunu da yerləşdirirsən bura. Vəssalam, artıq pəncərələr tam istədiyimiz düzümdədir. Amma bunu əllə eləmək üçün Aero Snap-dən istifadə olunur. Aero Snap nə deməkdir? Baxın, aktiv pəncərənin başlıq sətrindən tutub ekranın sol tərəfinə sıxışdırmaq var. Bu klaviatura kombinasiyasında Windows düyməsi plus sola işarəsidir. Bu zaman aktiv pəncərə ekranın sol tərəfini, digər pəncərələr isə sağını tutur. Sağ tərəfə sıxışdırsaq, aktiv pəncərə ekranın sağ tərəfini, digərləri sol tərəfdə növbələşir. Yuxarı sıxışdırsaq tam ekran boyu açılır. Da aşağı sıxışdırmaq yoxdur, belə kombinasiyamız yoxdur. Bəli, Windows düyməsindən aşağı ox var, amma o Aero Snap-ə aid deyil. Aero Snap nədir? Bu funksiya mouse'un sol düyməsi ilə aktiv pəncərənin başlıq sətrinə ekranın sol, sağ və tam ekran boyu yerləşməsinə, göstərilməsinə şərait yaradır. Sonuncu Aero funksiyamız isə Aero Flip-dir. Flip sözü özü vərəqləmək anlamına gəlir. Bunun köməkliyi ilə nə edə bilərik? Alt tab düyməsi ilə biz aktiv pəncərələri belə üfüqi formada görə bilərik. Birindən digərinə keçid etmək üçün də tab düyməsindən istifadə etmək olar. Win tab isə bizi təbii ki aparacaq Task View görünüşünə. Win tab düyməsi ilə bu formada Task View-ya da getmək olar. 57-ci səhifədən davam edirik dostlar. Yavaş-yavaş bitirəcəyik. 57-dən 67-yə qədər danışacağıq. Orada artıq yekunlaşacaq. Windows-un ikinci hissəsi biraz birinci hissəyə baxanda ağırdır. Terminlər və s. Üçüncü hissə yüngül olacaq. Yəni onun izahı ola bilər yarım saat ərzində yekunlaşar.
Windows 10 əməliyyat sistemi burada qalıb 11-ə düzəldək onu. Windows 11 əməliyyat sisteminin 3 əsas obyekti var. Fayl, qovluq, qısa yol. Gəlin danışaq bunlardan hansı nə işimizə gəlir. Fayl haqqında bizim keçmişdən danışığımız olub. Bilirsiniz ki, fayl kompüterin xarici yaddaşında ümumi ad altında saxlanan, adlandırılmış verilənlər toplusudur. Qovluq haqqında da bilirik ki, diskdə müəyyən meyara görə birləşmiş fayllar qrupudur. Qısa yol haqqında isə bilmirik, bugün o məsələdən danışacağıq. Kiçik bir məsələ var qovluq haqqında, onu danışaq. Qovluq, tərifini artıq dedik, qovluğun adında 255 simvol ola bilər. Qovluğun genişləndirməsi, yəni uzantısı ola bilməz və istifadəçi qovluq yaradanda sarı rənglə fərqlənir. Amma istifadəçiyə məxsus olan bütün qovluqlar sarı olmur. İndi mən istisnaları sizin üçün bildirəcəm. Qovluqlar ümumilikdə ikiyə bölünür. İstifadəçi qovluqları və xidməti qovluqlar. Belə ki, istifadəçi qovluqları həm sistemin bizim üçün məsləhət bildiyi qovluqlardır. Bunu biz harda görə bilərik? Əsasən, Windows düyməsi ilə E hərfini sıxanda, bax, belə bir pəncərə bizi qarşılayır. File Explorer pəncərəsi. Bu pəncərədə bax, biz sistemin bizim üçün məsləhət gördüyü, hazırladığı sistem istifadəçi qovluğu sayılır bunlar. Amma sistem bunu bizim üçün yaradıb. Bunları biz özümüz yaratmamışıq. Desktop, Picture, Download, Music, Document, Video kimi. Özümüzün yaratdığımız qovluqlar isə sarı rənglə fərqlənir. Bu da əslində sarı qovluqdur. Sadəcə mən sonradan onun xarici görünüşünü dəyişmişəm. Öyrədəcəm sizə necə eləmək olursa xarici görünüşü necə dəyişmək olur. Bax, bunlar istifadəçiyə məxsus olan qovluqlardır. Xidməti qovluqlar öz içində 4 yerə bölünür. Bir, sistem qovluqları. Bunları artıq siz tanıyırsınız. Bilirsiniz, 5 dənəsi iş masasında yerləşməklə, bir dənəsi isə iş masasında yerləşməməklə bu library'sdir, xidməti qovluqlardandır. Növbəti kitabxana qovluqlarıdır. Kitabxana qovluqları ilə istifadəçi qovluqların bəziləri adları da eynidir. Misal üçün, bəzi deyəndə hamısı da elə. Document, Music, Picture, Video. Bunları necə yadda saxlamaq olar? Şəkilli sual verərkən problem yarada bilər sənə. Şəkilli sual verərkən altından bax, belə bir masa mı deyim və yaxud da nəsə bir altlıq mı deyim, əgər görsəniz, bilin ki, bu kitabxana qovluğudur. Amma belə bu formada qovluğun içində görsəz, piktoqramı bilin ki, bu istifadəçi qovluğudur. Qarışdırmayın bu məsələni, çünki bu qəbula düşə biləsi bir məsələdir. Document, Music, Picture, Video. Növbəti ümumi və şəbəkə qovluğudur. Lokal şəbəkədə ümumi istifadə üçün nəzərdə tutulmuş qovluqlar bu formada olur. Sonuncusu da arxiv qovluqlarıdır. Təbii ki, arxiv qovluqlarında biz necə yadda saxlayacaq? Bir-birinə qarşıla bağlanan kitablar, qutudan çıxan kitablar, bir də belə bir zamok işarəsi ilə yadda saxlamaq olar. Bu da bizim xidməti və istifadəçi qovluqlarının fərqləri yadınıza saxlayan çox önəmli məsələdir. Qısa yol nədir dostlar? Qısa yol obyektləri asanlıqla aça bilmək üçün, o obyekt deyəndə söhbət qovluqdan, proqramdan və fayldan gedir. Asanlıqla aça bilmək üçün iş masasında və yaxud hər hansı bir yerdə yaradılmış bir elementdir, bir vasitədir demək olar. Bunu gəlir başa salım sizə, söhbət nədən gedir? Misal üçün, mən hər dəfə informatika qovluğunun tərkibinə daxil olub, oradan, bir dəqiqə gözünüzü üstürəm, oradan magistraturaya daxil oluram, oradan daxil oluram, tutaq ki, testlərə, oradan sınaqlara, oradan ümumi sınaqlara, oradan da ümumi sınaq qovluğuna. Baxın, biz nə qədər yol getdik ki, ümumi sınağın içindən, tutaq ki, ümumi sınaq nömrə 1-i açaq. Bu ümumi sınaq nömrə 1 mənim tez-tez istifadə elədiyimdirsə və yaxud bu qovluq mənim tez-tez istifadə elədiyimdirsə, onda mən onu iki üsul var. Ya iş masasına kopyasını yaratmalıyam. Bu əlverişli deyil. Çünki yaddaşda biz səmərəsiz istifadə eləmiş oluruq. Bir də nə edə bilərik? Biz həmin o obyektin özünün qısa yolunu yarada bilərik iş masasında. Özünün qısa yolunu iş masasında yaradacağıq və onunla da bizim problemimiz həll olacaq. Yəni, hər dəfə uzun bir yol getməkdənsə, bir toxunuşda həmin faylı aça bilər. Yəni, qısa yolun yaradılmasının məğzi bundan ibarətdir, səbəbi bundan ibarətdir. Bəzən elə iş masasında olan obyektin qısa yolunu yaradırıq. Onda tələbə sual verir. Deyir ki, mənim, əgər bu iş masasında varsa, mən bunun qısa yolunu nə edirəm ki? Yəni, mənim nə işimizə yarayar ki bu? Həqiqətən də düzgün verilmiş, yerində verilmiş bir sualdır. Bu iş masasında olan obyektin qısa yolu üçün deyil. İndi ekranın şəklini dəyişin, biraz daha fərqli bir şəkil qoyaq ki, siz tam anlaya biləsiniz məsələni. Baxın, bu bizim orijinal obyektimizdir dostlar. İndi bunun qısa yolunu yaratma üsullarından sizə danışacağım.
Qısa yolun başqa bir faydası da var, onu da bildirin. Qısa yol istinad etdiyi obyektin həcmindən asılı olmayaraq öz həcmi 2 kilobayt civarında olur. Bu da diskdə 4 kilobayta qədər yer tuta bilər. Bundan artıq tutmaz. Yəni həm yaddaşda biz səmərəli istifadə eləmiş oluruq, eyni zamanda da obyekti qısa, rahat şəkildə açmış oluruq. Xarici görünüşdə də belə bax, belə bir ox işarəsi ilə özünü fərqləndirir. Mən deyə bilərəm ki, bu qovluğun orijinalıdır, bu onun qısa yoludur. Qısa yol yaratmağın dostlar 7 üsulu var. O üsulları indi sizin üçün bildirəcəm. 6 dənəsi PDF-in içərisində var, 7-cisində əlavə edərək. O 7-cisi çox asandır, əlavə eləməmişdim. Birinci üsul və ikinci üsul tez-tez qəbulda görsənir. Nədir bunlar? Alt və Ctrl Shift məsələsi. Misal üçün, obyekti seçib klaviaturadan alt düyməsini basılı saxlayırıq. Bax, bizim klaviaturamızdır. Alt düyməsini basılı saxlayırıq və mouse'un göstəricisi ilə sürükləyirik. Altı basılı saxlamaq şərti ilə. Gözünüz yanında Create Link in this Desktop yazılır. Bu zaman qısa yol yaranır. İkinci üsul, obyekti seçdikdən sonra Ctrl və Shift düymələrini basılı saxlamaqla hal-hazırda burada klaviaturadan da sizin üçün seçim. Ctrl, Shift və bu iki dənə kombinasiyanı basılı saxlayıb mouse-dan sürükləyirik. Bu da eyni zamanda obyektin qısa yolunu yaradır. Digər üsullarımız da var. Obyekti kopyalayırıq və lazım olan yerdə qısa yolunu yapışdırırıq Paste Shortcut əmri ilə. Digər üsulumuz da var. Obyekti mouse'un sağ düyməsi ilə sürükləyirik. Həmişə soldan sürükləmişik. İndi sağla sürükləyirik. Bu zaman belə bir pəncərə açılır. Bu pəncərədən Create Shortcut Here əmri ilə yaratmaq olar. Digər üsulumuz obyektin üzərində mouse'un sağ düyməsini sıxıb açılmış kontekst menyudan Send bölməsinə, Send to bölməsinə daxil olmaq. Oradan Desktop Create Shortcut əmri ilə iş masasında qısa yolunu yaratmaq olar. 5-ci üsul. 6-cı üsul iş masasının boş yerində mouse'un sağ düyməsini sıxıb New bölməsinə daxil olmaq. Təbii ki, oradan da Shortcut əmrini daxil olmaqdır. Oradan bizdən soruşur nəyin qısa yolunu yaratmaq istəyirsən. Oradan da biz Browse düyməsinə daxil oluruq və qısa yolunu yaratmaq istədiyimiz orijinal obyekti qeyd eləyirik. Nədir bizdə? Ümumi sınaq nömrə 1. Seçirik və beləliklə onun qısa yolunu yaradırıq. Bax, bu 6 üsuldur. 7-ci üsul çox asandır. Üzərinə sağ düyməni sıxıb açılmış kontekst menyudan Create Shortcut əmrindən istifadə eləmək olar. Bax, bu da 7-ci üsulumuzdur. Bu, obyektin qısa yolu yaratma üsullarıdır dostlar. Bunları bilmək lazımdır. Obyektin silinməsi qısa yola nə kimi təsir göstərir? Qısa yolun silinməsi obyektə nə kimi təsir göstərir? Deməli dostlar, əgər biz obyektin özünü silsək, bu birazdan göstəriləcək bir məsələdir. Əvvəl qısa yolu silmək. Qısa yolu silməklə biz obyektə heç bir təsir göstərmirik. Gördüyünüz kimi bizim obyektimiz yenə normal qaydada açılır. Yox, əgər biz obyekti saxlamaqla onun qısa yolunu silməsək, qısa yolu saxlamaqla obyektin özünü silsək, onda nə baş verəcək? Birinci silmə üsulumuz belədir. Obyekti mouse'un sol düyməsini seçib, onu zibil qutusunun üzərinə buraxırıq. Ya da delete-lə silirik. Üsulları sizə demişdim keçənlər. Silirik, zibil qutusuna düşmək şərti ilə. Bu zaman qısa yol üzərində belə bir problem ortalığa çıxır. Problem ondan ibarətdir ki, qısa yolun istinad etdiyi obyekt silinmişdir və nə etmək olar? Ya restore əmri ilə bərpa etmək olar zibil qutusundan, ya qısa yolun özünü də silmək olar. Ya da ki, bu pəncərəni bağlamaq olar. Biz deyək ki, qaytar dala, yəni bərpa ilə. Düyməni sıxırıq və bərpa olunur. Olan kimi də açılır. Gördüyünüz kimi bərpa olundu. Yox, əgər biz obyekti zibil qutusuna düşmədən silsək, bunun üçün də bizim kombinasiyamız, yadda saxlayın, Shift və Delete düyməsidir. Shift Delete-i basanda o zaman obyekt əvvəlcə bildirişlə bizə bildirilir ki, xəbəriniz olsun ki, bu zibil qutusuna düşmədən silinir. Əgər biz razılıq veririksə, bu zaman o zibil qutusuna düşmədən silinir. Bu zaman qısa yol üzərində restore əmri olmur. Bu da onu bildirir ki, biz qısa yoldan artıq istifadə edə bilməyik. Onun özünü silməyimiz elə məsləhət olar. Beləliklə, biz bax bu gördüyünüz pəncərələrin köməkliyi ilə qərar verə bilərik ki, sonuncu əməliyyat nə olub? Restore əmri varsa, istinad olunan obyekt zibil qutusuna düşmək şərti ilə silinib, yoxdursa deməli zibil qutusuna düşməmək şərti ilə silinir. Windows əməliyyat sistemində pəncərələr və onlarla iş prinsipi. 4 cür pəncərə varımızdır. Qovluq, proqram, dialoq və sorğu pəncərəsi. Qovluq pəncərəsi faylların və qovluğun əks olunduğu File Explorer, yəni fayl bələdçisi pəncərəsidir. Gördüyümüz bu pəncərədir. Həmənsə qovluğun, istifadəçi qovluğunun açılması ilə bizi qarşılayır. Klaviaturanın isə Windows düyməsi ilə E hərfini sıxmaqla, Windows və E-ni sıxmaqla biz həmin o
pəncərəni özümüz də aktivləşdirə bilərik. Sonra ikinci pəncərəmiz daha doğrusu proqram pəncərəsi tətbiqi proqramlara aid pəncərədir. Məsəl üçün tətbiqi proqram Word, Excel, PowerPoint keçmisiniz də bilirsiniz. Üçüncü pəncərəmiz sorğu sistem pəncərəsidir. Gəlin bunların animasiyasını biraz fərqləndirim. Ardıcıllıq pozulmasın. Aha, deməli sorğu sistem pəncərəsi birinci gəlsin, sonra dialoq pəncərəsi gələr. Animation. Bu 1, bu da 2. Aha. Hə. Sorğu sistem pəncərəsi F1 düyməsi ilə açılan kömək pəncərəsidir. Əgər nə vaxtsa biz help alası olsaq, kömək alası olsa, Windows Help and Support pəncərəsi açılır ki, buradan biz Microsoft'a suallar verib, suallarımızı cavab ala bilərik. Bu sorğu sistem pəncərəsidir. Digər sonuncu pəncərəmiz dialoq pəncərəsidir. Hansı ki, bu pəncərə sistemdə olan dəyişikliklərlə bağlı bizə suallar verir və yaxud məlumatlar verir. Belə ki, dialoq pəncərəsi digər pəncərələrdən fərqli olaraq ölçüsünü dəyişdirmək olmur və eyni zamanda onu pəncərənin idarəetmə düymələri yoxdur. Tam ekran boyu açmaq, minimallaşdırmaq kimi düymələr burada yoxdur. Yəni bundan da tutmaq olar ki, bu dialoq pəncərəsidir. Dostlar, kontrol panel bugün üçün sonuncu bölməmizdir. Kontrol panel nədir? Kontrol panel idarəetmə panelidir. Kompüterə quraşdırılmış qurğu və proqramları sazlamaq üçündür. Yəni parametrləri nizamlamaq üçündür. Kontrol paneli bir neçə üsulla aça bilərik. Aşağıda qeyd etmişəm bu barədə. Biz açdığımız pəncərədə kontrol panelin 3 görünüş rejimi olur. Yadda saxlayırsınız. Kateqoriya, large icon və small icon. Müqayisə üçün deyim ki, iş masasında kateqoriya yerinə medium icon əmri var. Burada large, small kateqoriya. Test sual düşəndə əsasən kateqoriya bölməsindən düşür dostlar. 8 kateqoriya var. Birinci kateqoriya System and Security'dir. Burada nə etmək olar? Sistemin təhlükəsizliyi divarına baxmaq olar. Sistemin işləmə sürətinə, yəni əməli yaddaşın və mikroprosesorun işləmə sürətinə baxmaq olar. Güc, yəni qaynağına, bildiriş, batareya ilə bağlı olan tənzimləmələr etmək olar. Backup, yəni məlumatları yedəkləmək və yaxud da yedəklənmiş məlumatları bərpa etmək olar və s. Üzr istəyirəm. Və s. əməliyyatlar icra eləmək olar. Amma bu qədəri kifayət eləyir ki, Dövlət İmtahan Mərkəzi bununla kifayətlənib testdə də bu qədəri düşəcək. Amma yadda saxlayın, kompüterə parol qoymaq buradan deyil. Çünki parol istifadəçiyə bağlı olan bir şeydir və onu user account bölməsindən icra eləyə bilərik. Doğrudan danışacağım sizin üçün. Network and Internet, kompüterin qoşulduğu həm lokal, həm də qlobal şəbəkənin tənzimlənməsi üçündür. Buradan həm biz hal-hazırda qoşulduğumuz şəbəkənin vəziyyətinə baxa bilərik, həm də yeni şəbəkəyə qoşula bilərik və şəbəkə ilə bağlı olan digər məlumatlar, məsələlər. Hardware and Sound, buradan nə etmək olar? Buradan həm sistem səslərini nizamlamaq mümkündür, həm də quraşdırılmış qurğuların siyahısına baxmaq olar ki, bunlar həm simli, həm də simsiz qurğular ola bilər, gördüyünüz kimi. Printerlərin, skanerlərin, mobil qurğuların, kameraların və digər qurğuların bütöv siyahısına baxmaq olar. Buradan biz əlimizdə olan qurğuları hətta driverlərinə düzəliş etmək və yaxud da ümumilikdə sistemdən silə də bilərik onları. Və gördüyümüz kimi bu formada. Bütün qurğuları bizə göstərir. Daha sonra nə etmək olar kontrol paneldən? Növbəti bölməmiz proqramistdir. Bu çox önəmli bölmədir. Buradan həm susmaya görə proqramları seçmək olar. Susmaya görə proqram nə deməkdir? Tutaq ki, mən həmişə mahnıya qulaq asanda məndən soruşmasın hansı proqramdan aç. Mən onu AIMP olaraq dəqiqləşdirmişəm ki, mahnılarımı AIMP ilə bundan sonra açsın. Və yaxud da hər hansı bir internetdə axtarış etmək istəyəndə birbaşa tutaq ki, mən hansı proqram seçirəm, həmin proqram aktiv şəkildə olsun və default, yəni sistem onu bizə təklif eləsin, daha bizdən soruşmasın ki, hansı brauzerlə axtaraq. Bu tip şeylər default apps sayılır bu formada. Programs and Future nə etməkdir? Buradan kompüterə quraşdırılmış proqramların siyahısına baxmaq olar. Hansı ki, o proqramları əgər buradan quraşdırmasını ləğv eləsək, zibil qutusuna düşmür və bir dəfəlik silinir və onu yenidən quraşdırma məcburiyyəti yaranır internetdə. Bu formada. Növbəti bölməmiz user accountdur. Burada həm cari istifadəçi ilə bağlı olan hesab tənzimləmələrini etmək olar. Eyni zamanda başqa bir istifadəçi əlavə etmək və yaxud da varsa əgər ona müəyyən səlahiyyətlər vermək və yaxud səlahiyyətləri ondan almaq, yeni bir istifadəçi yaradırıqsa,
valideyn nəzarəti də qurmaq olar. Valideyn nəzarəti nə deməkdir? Yeni qurduğumuz hesab əgər bizim övladımız üçündürsə, onun üçün bəzi qısıtlamalar eləyə bilərik. Yəni müəyyən proqramları onun üçün deaktiv eləyə bilərik. Appearance and personalization. Burada nə etmək olar? Kompüterin xarici görünüşü ilə bağlı ekranın fon şəkli, kilit ekranının şəkli, eyni zamanda taskbarın tənzimləmələri etmək mümkündür. File Explorer optionsla bizim File Explorer, yəni bələdçi proqramımızın tənzimləmələrini eləmək olar. Bundan gələn dərs danışacağıq və sistemə yeni şriftlər əlavə etmək mümkündür bu bölmədə. Clock and Region aydın məsələdir. Vaxt, tarix, dil panelini tənzimləmək üçün həm vaxt tarifi, həm də dili. Burada həm klaviaturanın yazı dilindən söhbət gedir, həm də ümumilikdə bütün proqramların, yəni kompüterin ümumi interfeys dilindən söhbət gedir. Ease of Access isə fiziki məhdudiyyəti olan şəxslərin daha asan şəkildə kompüterdən istifadə etmək üçün mobillik mərkəzidir. Buradan əsasən 4 proqram var. Magnifier ekran lupası ekranı yaxınlaşdırmaq üçündür. Windows düyməsi, bir də plusla yaxınlaşdırma etmək olar klaviaturadan. Windows və minusla da uzaqlaşdırma etmək olar. Narrator proqramı keçən dərs məncə sizin üçün danışmışdım. Bu sistemi səs komandalarını idarə etmək üçündür. Hər şeyi uca səslə ifadə edir ki, görməsi olmayan adamlar mausu nəyin üstünə qoysalar onu ucadan onun üçün bildirsin. Ekran klaviaturası və sərt görüntü kontrastı dedik ki, görməkdə biraz bizdən fərqli görən adamlar üçündür. Başqa şeylər də var. Misal üçün mausun göstəricisini böyütmək, mətnin ölçüsünü böyütmək, hansısa proqramdan istifadə edərkən biraz da fərqli səsli köməkliklər etmək kimi şeylər burada özünü göstərir. Bir sözlə Ease of Access mobillik mərkəzi və inklüziv şəkildə hamının istifadə etməsi üçün olan bölmədir. Bu da bizim kontrol panelimizdir dostlar. Gələn dərsimizdə inşallah biz File Explorer-ə daxil olacağıq. Windows-un əsas texnologiyaları, qovluğun və faylın kontekst menyuları, stereo standart proqramları və o settings bölməsində bizim danışmadığımız məqamlar oldu. Məsələn, settings bölməsində biz personalization bölməsini lazım olan hissəsini danışdıq. Amma home bölməsi, system, Bluetooth devices və digər hissələrdən də gələn dərsimizdə danışacağıq. İndi video roliki burada saxlayacağım. Sualınız olsa mənə bildirərsiniz. Graph.